havaydan. Vətən ömrümün ən sevimli mənası, arzuların, duyğuların sonası. Lüğətlərdə ən müqəddəs kəlimədir, dilimizdə əzbər olan nəğmədir. Vətən xalqın bir günəşli aynası, könüllərdə şəfəq kimi yanası. Yer üzündə abadıyıq biz onu, vətən bizim hamımızın anası. Vətən sənin torpağı, vətən sənin torpağına, qüdrətinə qurban olum. Babəkirin köroğlunun qeyrətinə qurban olum. Dəfinə var dənizində, hər dağda, hər düzündə, nəyin yoxdur, yer yüzündə, sərvətinə qurban olum. Tarix dolu, dünya dolu. Aşın daşan selleri, nemli daşan dilleri, o çeşmeyi çölleri, hikmetine kurban olur. Yaz arzu yaz renkli, tut renkli, düz renkli, ben deyirem dağ renkli, milletime kurban olur. Gönlüm kuşu! Gönlüm kuşu kanat çalmam, sensiz kıran Azerbaycan. Hoş günlerim gelmir mi dan, hayalımdan Azerbaycan. Senden uzağa düşsem de ben, eşkin ile yaşarılam. Yaralanmış gelbim kimi, gelbi kuran Azerbaycan. Bütün eller bilir senin, kudretin ile dövletin ile azad olup, azad olup mülkün ilan Azerbaycan. Vətən eşqi məktəbində can verməyi öyrənmişik, ustadımız deyil, heç bir vətənsiz can Azərbaycan. Ya Rəb nə deyil, bir bu gəl.